İsrailin xüsusilə də Etunilin 7 oktyabrında, yəni qəzədə başlayan müharibədən sonra atdığı addımlara, davranışlara baxdıqda düşünürəm ki, ilk növbədə məqsədi əvvalaq qəza sektorunu tam nəzarət altına almaq və həmçinin orada hərbi-siyasi varlığına son qoymaqdır. Və ümumiyyətlə daha geniş məqsədləri var, burada həmkarlar da qeyd etdi. İranın proksi güclərini regiondan çıxarmaq və daha sonrakı mərhələdə də birbaşa İranla məşğul olmaq. Yəni bundan böyük mən düşünmürəm ki, yəni İsrailin elə bir böyük planları var ki, bütün ətraf əraziləri işğal eləsin vəsait. Ola bilər ki, hərbi baxımdan işğal eləmək indiki mərhələdə qabiliyyəti var. Amma o əraziləri idarə etmək, fiziki olaraq əlində saxlamaq və qeyd olundu burada da beynəlxalq ictimai rəy buna necə davranar. Bu gün İsrailin bilisiz ki, Qəzzada apardığı hərbi əməliyyatlara görə Artıq bir çox Avropa dövlətləri, Qərb dövlətləri öz etirazını bildirib. Silah embargoları tətbiq olunmur İsrailə qarşı. Yəni bütün bunları mən hesab edirəm ki, yəni nə qədər ki indi bu gün Netanyahu hökumətində bilirsiniz ki, hökumət ultra sağ radikallardan əsasını təşkil olunub və onların ola bilər ki, müəyyən qeyri-sağlam fikirləri var. Ancaq o fikirləri həyata keçirmək üçün mən düşünmürəm ki, İsrail dövləti o fikirləri həyata keçirmək üçün praktiki addımlar atsın. Yəni bu İsrail üçün çox böyük təhlükəli ə proseslərin yaranmasına səbəb olar. Üçüncü siz fikriniz, İsrailin məqsədi nədir? 7 oktyabr bir terror aktı idi, terror hücumuydu. Çoxlu mülki, insan, dinc insan həlak oldu ki, rovk götürüldü İsrail tərəfindən. İsrail bunun cavabını verir və bu əməliyyatları davam etdirir. Amma Qəzzazda yaşananlar artıq bir insanlıq fəciəsidir. Yəni o artıq dəqiq aydındır ki, İsrailin bu cür addımları bölgədə çox ciddi problemlərə səbəb olur. İndi bir anlıq təsəvvür eləyək ki İsrail dayandı. İsrail dayansa Qəzzada nə baş verəcək? aydın dəsində Qəzzada baş verənlər sizin də qeyd etdiyiniz kimi doğudan bir ə, insanlıq faciəsidir, humanitar fəlakətdir və bu əslində İsrailin nəzərdə tutduğu minimal ideyaların və ya tələ maksimal ideyaların həyata keçməsini də maneə yaradan faktordur. Çünki proses tək ki, artıq Fələstin-İsrail məsələsi gündəmində deyil, eyni zamanda proses daha geniş miqyasa çıxmaqdadır. Əgər İran və Səudiyyə Ərəbistanı birlikdə müsəlmanlar bütövlükdə İsrailə qarşı mübarizəyə çağırırlarsa, mən qənaətimə görə bu kifayət qədər ciddi mesaj kimi qəbul olmalı idi. Eyni zamanda biz prosesin çərçivəsində uzun illər boyu İsrailin yürütdüyü siyasətə daha layiq yanaşan Türkiyənin də kifayət qədər sərt mövqe sərgilədiyini şahid oluruq. Yəni İsrail faktiki olaraq bölgədə olan bütün tərəfdaşlarını itirməkdədir və elə bir situasiya yarana bilər ki, İslam dünyası ilə, məsələn, dünyanın dünyası ilə İsrail arasındakı dialoq tamamilə sıfıra ensin. Bu da nəticə etibarı ilə İsrail dövləti üçün uzunmüddətli perspektiv vəd etdiyini düşünmürəm. Texnologiya vacib faktordur. O cümlədən silah, hərbi sursat çox vacib faktordur. Ancaq insan amili, yəni bu çox böyük miqyasda üstələnəndə ona qarşı kiçik bir toplumun uzun müddət dayanmaq qənaətimə görə ehtimalı yox. Bu aspektdən də İsrailin indiki hökumətindən yox, gələcəkdə gələcək yeni hökumətindən Qəzzada daha çox özünün proksi hökumətinin formalaşdırılması istiqamətində addımlar atacağını gözləyirəm. Elə təkcə İrana deyil, müəyyən zaman kəsində İsrailin özünə də vaxt qazanmaq lazım gələcək. Mümkündürmü o? Estmadoraqdır. Yani, Təliq üçün. Yəni deyir ki, ki Misirə de gör gəl bunun, belə deyək, məsuliyyətin boynuva çək. Misir deyir. Misir deyir, yox. İordaniya deyirlər ki, gəlin o İordan çayının e, qərb hissəsinə nəzarət edib məsuliyyətin boynuva çəkin. Olur deyirlər. Amma deyirlər. ilhaq nə verəcək? İlhaq eləyəcək, tamam var halda, mı? Yox, amma hər halda, yəni oranın o bir plan var e, İsraildəki. Bular ey muxtariyyət şəklində qalacaq, ancaq e, e, İsrailin elə bir ki hərbi protektorat altında. Bu yenə prinsipə etibar ilə proksi olur. Ancaq yana, mümkün ki, olacaq yana, bunu elə etmək ol. yoxsa yox. <laughs> Ehtimal var. İsrail, Ərəblər intifada dövründən İsrailin bu planının və buna bənzər planının əleyhinə çıxış edib. Ona görə ilə... də oranı bərpa etməli lazımdır o bu dağındını. İsrail orada Abi, qalanda, ora kimsə gəlib pul yenidən verəcək. Yenidən vurulmalıdı. Orada bərpadan söhbət gedə bilməz. Faktiki olaraq bölgə indi, məhf edilib. Bunu dağıtdılar da. İndi İran, İsrail, Hamas, insanamı insanlar gədik. Bunun sonu nə olacaqdı? Yəni bir istənilən böhrandan bir çıxış yolu. Burada görsən, dünyanın müxtəlif ölkələrində, o cümlədən Əl-Suriya növlərində də kifayət qədər ciddi bəşəri böhran yaşanır və Aleppo ə, bundan beşbətə. Aleppoda bundan betərdir və bə, dünyanın o cümlədən güc mərkəzlərinin vergünədir. Aleppoda bəşə, bə bə Suriyada bəşəqəsət bə hakimiyyəti var. İndi deməyək hansı yoldan, amma müxtəlif yollarla pul qazanıb nəsə inkişaf elətməyə çalışırlar. Bu qəza neyinəcəy? Olar pulu hardan qazanacaq. Qazan şüpəsiz ki, sə formada, e, deməli, e, region dövlətləri tərəfindən bərpa olunmalıdır. Ya müsəlman dövlətləri bir araya gələrək Şəmin ərazidə yeni paz, bərpa işlərini görməlidirlər. Mən sözüm doğrudursa, Ərəb dünyasından belə bir addımın atılacağını gözləmirəm. Qatar bəlkə ki təbii ki yordanı təbii ki ola bilərsən ki o da ki tək başına bu böyüklükdə dağıntılarının ötəsindən gələcəyi ehtimalı çox azdır. İndiki şəraitdə ola bilsin ki tədricən gələcəkdə İsrail elə həmin o planı Qəzza zolağında həyata keçir